Salam əziz izləyicilər, sizinlə yenə Sahil Ustadır. Növbəti kompleksimi, kürə kompleksimi sizə təqdim eləmək istəyirəm. Kürə kompleksimin içi 80-ın birədir. Aval şəklindədir, 2 parçalı qazam kimi. Burada pizza, toyuq, çörək, hər şey pişirmək olur. Keçək. Burada bizim ocağımızdır. Ocağımız bir neçə kalisodan ibarətdir. Bu kalisoları biz çıxardıb yana qoyuruq. Belə bir şişliyimiz var. Onu qoyuruq üstünə və biz burada kebab pişiririk. Aşağı qapısıdır. İçində setkası odunla, həm də qazla istifadə olunur. İşitməsi küllük deyirik bununla. Əgər odunla istifadə edəndə küllüyüdür. Moykasıdır. Belə bir dizayndadır. Uğlavoy. Bizə qaz keçirdik. Üstünə qranitdən, üçlü qranitdən stali şilsələri bunu qoymuşuq. Sizinlə Tahir Ustaydı. Əlaqə nömrələrim qeyd olacaqdır. Sağ olun, gəlin çəkilişlərə gedək.